Allah qəbul eləsin, Allah dünya və ahirətimizə abad eləsin. Hər kimə nəsib olmayıbsa Allah nəsib eləsin, nəsib olanlara da bu yolda Allah bizim dağımızı alsın inşallah. Əzizlərimizlə, qiyamət gözümüzdən yaradacağımızla bağlan. Hər kim ki, sənatlarda səbəbkar olub ki, bizim bura gəlib çıxmamıza Allah mətləblərinə çatdırsın. Cəmiyyənin iltiması, duası, Allah dualarına xeyrə məhzəb olsun.